Bəşər övladı dünyaya ayaq açır. Arzular, istəklər dünyasına. Bir gün bu arzulardan biri onun da ürəyinə qonur, yuva salır. Onunla birlikdə böyüyür, yetkinləşir. 1976-cı il. Murad adlı bir uşaq dünyaya gəldi. İlk vaxtlar dünya onun üçün Sabirabad rayonunun Muğan Gəncəli kəndindən ibarət idi. Sonra isə ağlı kəsdikcə, burdan uzaqlarda daha böyük dünya olduğunu anlamağa başladı. Anladıqca, burdakı dünyadan çox-çox geniş olan dünyanı elə eninə boyuna gəzmək istəyi yarandı. Amma bu hələ arzu deyildi, sadəcə istəyi idi. Gəzmək, görmək, uçmaq istəyi. Onun yeniyetməlik dövrü mənfur qonşuların ölkəmizə qarşı məkirli niyyətini həyata keçirdiyi, sərhədlərimizin pozulduğu zamana təsadüf edirdi. Bax, bu zaman onda arzu yarandı. Hərbçi olmaq, vətəni qorumaq arzusu. 20 yanvar hadisələrindən sonra, 90-cı il, Murad qəti qərar qəbul edədi ki, mən hərbçi olacam. Murad sənədlərini Cəmşid Naxçıvansk adına hərbi liseyə verir. Bölgədə bir sinifə düşdük. 4-cü bölüm 42-ci tağımında. Hamısı deyirdi, serjant olsun, çavuş olsun, komanda versin. Çünki hərbiçi olmağa həvəslə özümüz gəlmişdik. Muradda da bu həvəs lazım qədər var idi. Birinci ildən o komandır oldu. Birinci olmağa çalışır həmişə. Bir desant olmaq arzusundaydı. Yəni, vaxtı desant qoşunlarını oxumağa göndərirdilər. Bu arzu ilə oxuduq. Hər gün gecə yat komandasından sonra qalxırdıq qaçışa. 4 nəfər hər gecə qaçırdıq. Hazırlaşırdıq, qaçırdıq, turnik, idman, gecələr. Xüsusilə hazırlaşırdıq. O musiqiyə böyük həvəsi var idi. Onu hərbiçi olmağa gözləmədik. O qərarı birdən verdi hərbiçi olmağa. Onu keçdiyi yollarda gördük ki, böyle. Əsl həqiqətən bu, elə bir Allahdan onu elə hərbi üçün yaratmışdı. 1991-ci ildən burada təhsil alır. Yetişir, yüxtələşir, kamilləşir. Amma daim nəsə çatmır. O Qarabağa getmək, döyüşlərə qatılmaq üçün günləri sayır. Hətta 1992-ci ildə bir neçə dostu ilə birlikdə cəhpə xəttinə getməyə cəhd edir. Yeniyetmə dostlar bir gün qatara minib yola da düşürlər. Şuan işğalından sonra 3 gün keçməmişdi. Üstündən günün ikinci yarısı, iki serjant biz və 9 nəfər kursant, 11 nəfər. Bir döyüşə getməyə planlaşdırdıq, fikirləşik artıq biz nəyəsə bacarırıq və döyüşəcəyik. Çox böyük həməslə ruh yüksəkliyindən döyüşə getməyə gözləyirdik və getdik, gəlir Dəmiryov vazalında gizləndik hərbi polisdən və biz mindik. Bakı xan kəndi poezi var idi o vaxt və Ağdama getirdik, mindik poezə. Yerləşdik, gizləndik başqa yerlərdə, poiz tərpənsimiz düşürməsinlər. Məfsul olsun ki, artıq məlumat verilmişdi. Biləcərdə poizin, hərbi polis poizin saxlatdırdı və vaqon-vaqon gəlsilər. 3-4 dəfə hələ keçdi, qalanlarımız qaçdı. Yaşlardan az olmağı onlara qaynar nöqtələrə çatmağa imkan vermir. Onları saxlayıb geri. Hərbi liseyə göndərirlər. Göndərirlər ki, hələ oxusunlar, öyrənsinlər. Həddi bulğa çatanda artıq hazırlıqlı döyüşçü kimi gəlsinlər bura. Hər bir Azərbaycanlının qeyrət davası aparacağı cəbhə xəttinə. Şəhidlik zirvəsinə ucalmaq üçün ona hələ yetişmək, təhsil almaq, böyümək lazımdır. Bizim qəhrəmanımız təhsilini uğurla başa çatdırır. Murad Mirzəyev 1994-cü ildə Türkiyə Ali Quru Qoşunları Məktəbinə qəbul olunur. Moto atıcı ixtisasına yiyələnir. Bu təhsil ocağında ən yüksək ixtisaslı zabit kimi yetişir. Məktəbi bitirəndə, yəni 1998-ci ildə 640 tələbə içərisində birinciliklə məzun olur.
Türkiyənin o vaxtı 9-cu mərhum prezidenti Süleyman Demirel şəxsən özü bir qılınc, bir qızıl məzun özü bir də Atatürk'ün şəkilin hədiyyə verdi. Murad bir müddət Türkiyə Silahlı Qüvvələrində taqım komandiri kimi çalışır. 1999-cu ildə Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin dəvəti ilə vətəninə geri qayıdır. Gəncədə yerləşən hərbi hissəyə təyinat alan baş leytinant daha sonra xüsusi təyinatlı qüvvələrdə xidmət etməyə başlayır. 14 il o xüsusi təyinatları hərbi hissədə çalışmağa başladı. Komandir öz nəzəri və döyüş biliklərini təkmilləşdirmək üçün müxtəlif ölkələrdə hərbi təlimlərə, kurslara qatılır. Bu illər ərzində Murad ard-ba-arda 6 xarici ölkədə təhsil aldı. İlk təhsilini xarici ölkələrdə Türkiyədə başladı. Son təhsilini Amerikanın Virginia ştatında 2 il getdi, orada təhsil aldı. Əlbəttə döyüş təlimləri, combat endurance, yəni döyüş dözüm kursları, sonra xüsusi qaz təlimləri, göz əsası qazla vurulan təlimlər, ərazidə sağ qalma kursları, xüsusi atış kursu, sniper kursları orada keçirilirdi. Partlayış kursu, xüsusi əlavə, sonra əllə düzədilmiş partlayıcı maddənin zərərsizləşdirilməsi təlimləri olurdu. Qladiator döyüşü deyirlər, bir döyüş təlimi olur, ora çıxarırlar döyüşə, hamı yığılır, baxır, çəkiş edirlər. Orada sağ qana qədər döyüş olur, kim sağ çıxar, çıxar, belə bir döyüş keçirilir orada. Orada eşitdim ki, Murad daha çıxarıb qaz təlimində də, əlbəxir döyüş təlimində. Dedim, mən bilirdim, onu sən oradan rahat keçəcəksən. O yaxasında yazılıb rifle expert, burada yazılıb pistol expert yazılan bir znak var, iki dənə. Ona Müdafiə Nazirinin əmrinə verilən bir dərəcədir. Dəxil olsan, hansı ölkən zabitsən, sən atıraq qazanmışsan bunu. Gecə, gündüz, yağışda, suda, qarda, xüsusi təlim keçmişsən, sən bu cür atırsan. 3 metrdən 1000 metrə qədər məsafədə sən bu dərəcəni qazanmışsan. O da fəxr idi ki, yəni birinci Azərbaycan ilə Murad oldu ki, hər ikisini ekspert kimi bitirdi. Kurslar çox oydu Avruçda keçirəsi, amma seçilmiş kurslara seçilmiş yoldaşlar gedib keçirdilər. Bilirdik ki, artıq hara gedirik. Bir müddətdən sonra komandir yenidən Azərbaycana qayıdır. Hələ ilk gəncliyindən ürəkdən bağlandığı xüsusi təyinatlı qüvvələrə. Olanlara da istəyirdi ki, bunları örgətsin. Məsələn, tez-tez hərbi hissədə əlbəxə döyüş dərsləri keçirdi. Məsələn, döyüş hazırlığı təkmilləşdirməsində hazırlıqlar keçirdi. Bir çox döyüş əməliyyatlarında bizdən bir yerdə özü də iştirak edirdi. Öz şəxsiyyətinin qədrini bilən bir komandir idi. Həmişə də şəxsiyyətinin yanında olurdu. Xidmətə başlamasının 10-cu illiyində Murad Mirzəyev qüsursuz xidmətə görə 3-cü dərəcəli medalla təltif olunur. Səsən olubdu, getmişik Tapqaravoni istiqamətində bir dənə posta düşmən hücuma keçmişdi, kənd əhalisinə zərər verirdilər. Posta atəşə tuturdu, kəndi atəşə tuturdular, biz onları susturmaq üçün əməliyyata getdik. Orada 16 nəfər erməni əskərini məhv elədik həmin vaxtı. Murad Mirzəyev qaydanda qucaqladı, öpdü, elə hal aldı sizə. Sizdən fəxr edirəm. Artıq 2012-13-də biz artıq bilirdik ki, yəni Murad Milli Qəhrəman bəyliyə statusunu qazanmışdı. 2016-cı ilin aprel ayı. 4 günlük müharibə adlı şərəf tariximiz. 1994-cü ilin atəşkəs sazişindən bəri ən şiddətli döyüşlər. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə bütün cəbhə boyu Azərbaycan mövqeləri Ermənistan tərəfindən artilleriya atəşinə məruz qaldı. Döyüş mövqelərimizi ələ keçirmək istəyən düşmən qəhrəman ordumuzun dəmir müqaviməti ilə üz-üzə gəldi.
Hücumun qarşısının alınması məqsədilə cəbhənin ən gərgin olan Ağdərə, Tərtər, Ağdam və Xocavənd Füzuli istiqamətlərində təxirə salınmaz cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul edildi. Beləcə, aprel döyüşləri başladı. ...2016-cı ilin aprel ayında erməni təxribatına qarşı alınan vaxtı bu özü öz şəxsiyyəti ilə birlikdə, özü qabaqda şəxsiyyəti arxasıca birbaşa özü döyüşə girdi. Komanda verildi ki, Talış kəndi götürülməlidir. Onun döyüşçüləri Tərtər rayonu ərazisindəki Talış yüksəkliyini düşməndən azad edir. Komandir son ana qədər azad etdiyi mövqədən geri çəkilmir. Sinəsini önə verərək digər zabit və əskərlərə meydanı tərk etmək və yaralıları daşımaq əmri verir. Özü ayağından yaralansa da meydanı tərk eləmir. Düşmən pusqusuna düşdü. Düşmən pusqusuna düşəndə bizim arxa tərəfdə düşmənin postları bizim arxamızı bağlama təhlükəsi oldu. Və həmin vaxtı Murad Mirzəyev bir qrup göndərdi, bir dəstə. Onların həmin o postlarını aldılar. Oradakı ermənilər məhv olundu. Onlara dəfələrlə hücuma keçdilər ki, o postu aldığımız yüksəkliyi alsınlar. Orada 10 nəfər adam düşmənin o qədər şəxsiyyətindən səhərə qədər vuruşdu. Şəhid olacaqlarını bilə-bilə son damlan qanlarına qədər orada vuruşdular, şəhid oldular. Mesaj geldi bana ki, kəpərin bayrı çıxmışlar uşaqlar, dedim bələdiyə, artıq Murad getdi. Mən də yazdım ki, Muradın getdiyinə xəbərim var. Deyim, mən nə deyim sən ki, Murad getmədi, deyim, sənə xəbərim var. Yox, Murad rəhmətə getdi. Mən birbaşa həmin günü Tərtər bölgəsinə getdim, Cəfər bölgəsinə getdim. Mən haradasa bir həftə orada oldum, Cəfər bölgəsində oldum. 10 günü idi. Özellikle bunlar 10 günü, axşam üstü, günün ikinci yarısında dəyişirlər. 10 günü axşam idi. Biz ondan orada görüşdük, ayrıldıq. Ayrılanda mən onun ayaq tərəfində deyanda dedim, Murad, sənə Azərbaycanın çörəyi suyu halal olsun. Sonra dedim ki, qoyun qoyula. 2016-cı il aprel ayının 11-də Bakıda komandir üçün vida mərasimi keçirilir. Şəhid Murad Mirzəyev 2-ci Fəxri xiyabanda dəfn olunur. 2016-cı il aprelin 19-unda Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamları ilə Azərbaycanın milli qəhrəmanı adına layiq görülür. Komandir, Azərbaycanın milli qəhrəmanı Murad Mirzəyev. Yəni, Murad ölmüşüm, qəbul eləmirik. Gedirik qəbul üstə, hamıda gedir, mənə gedirəm. Danışanda rəhmətli söz demirik. Murad bizim üçün həmişə var. Muradın arzusu idi, həmişə deyirdi ki, mən
o vaxtı rahat olaram ki, məsələn, torpaqlarımız, işğal altında olan torpaqlarımız azad olsun. Mən o günü gözləyirəm həmişə. Həmişə Muradda mən o sözü eşitmişəm. O bütün olan o faciələri, bütün 92-94-cü illərdə olan faciələri Murad qisasını almaq arzusunda olub həmişə. Bizim ən çox getdiyimiz yer Bayraq meydanı idi. Bu Bayraq meydanına bayrağa nə qədər imkan varsa yaxınlaşırdı, yaxınlaşırdı. Baxırdı bayrağa, diqqətlə baxırdı, çox baxırdı. Belə deyərdim ki, bəlkə elə olduğu vaxtdanca o bayrağa baxırdı. Mən də yaxınlaşırdım, deyirdim ki, komandir, bayrağa nə çox baxırsan? Deyirdi, ata, inşallah bunu Şuşaya xan gəl, özüm sancıb, gəlləm Bakıya Cənab Ali Başkomandan. Qarabağ torpağı azaddır. Onun ən böyük arzusu idi. Aprel döyüşlərində şəhid olmuş qəhrəmanlarımızın əsas ortaq nöqtəsi onların Qarabağı azad etmək arzusudur. Bir ortaq cəhətləri isə o cənnət mələklərinin öz yaxınları ilə dünyadakı son görüşlərinin Novruz bayramı ərəfəsində olmasıdır. 2016-cı ilin baharında, onların son Novruzunda. Nəvəmiz zəng elədi, dedi ki, baba, mən xəstələnmişəm, mənə gəlirsiniz dəyməyə. Mart ayının 26-sında. Deməli, komandir də gəldi evə. Biz haradasa çox oturduq həmin gecə. Saat 1, bəlkə 1 olardı mən oradan çıxanda. Elə çox oturduq, hətta özü ağrınırdı. Dedim, amma çoxdandır mən əlim dəymir, mənə bir masaj elə. Demə, bizi nəvə son vidalaşmağa çağırmış. Bizim son görüşümüz Mart ayının 26-sında oldu. Murad Mirzəyevin doğum günü 31 Mart soyqırım gününə təsadüf etdiyi üçün onu qeyd eləmirdi. Deyirdi ki, inşallah qisasımız alandan sonra qeyd eləyərik. Axırıncı ad günü Qarabağ torpağında keçirdi, Mart ayı 31-ini. Yəni, Qarabağ torpağında oldu. Artıq o dedilər, ulan, Qarabağ torpağında dedilər. O son dəfə də gözün yumanda, dünyada, Qarabağ torpağında yumdu. Hətta onun nəşi bir həftə Qarabağ torpağında qaldı. Qismət oldu, o torpağdan aldı. Allaha min şükür ki, o elə bir ki, arzusuna çatdı və. Onun payına düşən, belə deyim, torpağı o düşmandan azad elədi, öz dövlətinə, öz xalqına, öz millətinə təhvil verdi. Komandirin muradı o idi. Qarabağın azad olunması. Qismət oldu. Azad etdiyi torpaqda şəhid oldu. Komandir 40 illik ömür yaşadı. Hər kəsin qazana bilməyəcəyi bir şərəfə nail oldu. Şəhidlik zirvəsinə yüksəldi.